Nari Bağırov, Azərbaycan Demokratik Tələbə Gəncləri Təşkilatının rəhbəri. Günlər xanım, bir neçə gün öncə Şəmkirdə belə deyək, biabırçı bir hadisə baş verdi. Demək, bir oğlan əmisi gəlini ilə demək intim əlaqədə oldu və xanımın əri onu görəndən sonra çox pis vəziyyətdə, onun əlində qadın paltarı geyinərək, döyərək ictimailəşdirdi. Ümumiyyətlə, bu cür məsələlərin son dövrlər belə artması, eyni zamanda onun ictimailəşdirməsinə münasibətiniz necədir? Əslində desəm, bizim millət hər zaman öz militariteti ilə, öz adət-ənənəsi ilə hər zaman öndə olubdur. Böyüyə hörmət, hər şey, kiçiyin böyüyün yerini bilmək hər zaman bizdə öndə olubdur. Biz bu hadisələr ümumiyyətlə ondan başlamaq istəyirəm ki, olmamalıydı. Əslində olmamalıydı. Yəni, kiminsə namusuna toxunmaq, bu qətiyyən düzgün deyil. Amma olduğu halda mən onu qanunun yollu həlli ilə, həll eləməyinin tərəfdarıyam. Qisasla yox. Yəni, hissiyyatlara, öfkəyə yol verməklə yox. Yəni, şiddətlə yox, əsla. Yəni, mən başa düşürəm, o insanı da anlayıram ki, nə yerdədir, onun namusuna toxunluqdur. Və bir şey gəlin nəzərə alaq ki, heç də məcburi olmayıbdır, bu könüllü olubdur. Və burada arayıb axtarmaq lazım ki, problem nədədir. Məncə, insanlar bir-birlərini zamanında anlayıb, dinləyə bilsələr və problemlərini aradan götürsələr, bu nəticəyə gəlib çatmaz. Və belə problemlərin qabarılmasını da tam əleyhinəyəm. Çünki biz beynəlxalq forumlarda, bütün gənclər forumları yığışanda bizim üzlənirək qonşularımız da orada olur. Və sizi inandırım ki, birinci onlar bizə bunu göstərirlər ki, siz millət olaraq busunuz. Baxın, bu hadisə oldu. Yadınızda da bizdə bir molla rayonda Vakirə qızlarla bağlı bir problemlər yaşanmışdı. Evet. Onu sonra sürgün edirlər o kənddən falan. Yəni, belə bir şeylə onlar bizə vururlar ki, yəni siz hər yerdə yalandan özünüzü sinə döyərək deyirsiniz ki, biz bu illət olaraq beləyik, yaxşıyıq, birik, vahidik. Amma görürsünüz nələr baş verir. Müəyyən sözlədir. Amma bunu yaymaq və ictimailəşdirməyin tərəfdarı deyil. Bir də Mübariz İbrahimovla bağlı məsələ haqqında sual vermək istəyir, amma tam fərqli. Demək, belə deyək, Nərmin özünə hər yerdə psixolog kimi təqdim edir, əslində tələbədir. Sizcə onun təhsil aldığı təhsil ocağının günahı mı deyim, səbəbi varmı ki, yəni bu məsələ bu qədər şişdi və biabırçı bir vəziyyətə gəldi? Yox, Bakı Dövlət Universiteti əl çatılmaz bir zirvədir bizdə. Bakı Dövlət Universiteti. Çünki yaxın vaxtda onun rəhbəri də öz əməllərinə görə uzaqlaşdırılıb. Yəni, ola bilərmi, kökündə problem var aslında? Çox güman ki, Nərmin xanım aldığı, keçdiyi kurslardan nəsə təsirlənibdir. Mən bildiyimə, o xaricin, Avropanın, Amerikanın hansısa bir kurslarında, treninglarında iştirak edibdir. Ola bilsin ki, o orada bir hisslərə qapanıbdır və yaxud düzgün istiqamət seçməyibdir. Mübariz gələndə isə, mübarizə gələndə isə, mübariz bizim əl çatılmaz bir zirvəmizdir. Mübariz bizim damarlarımızda axan qanımızdır. Bir şey Nərmin xanımın nəzərinə çatmaq istəyirəm ki, Nərmin xanım mübariz parkda gəzərkən, məktəbdə uşaqlar oturarkən və yaxud hansısa bir sülhü bir şəraitdə öldürməyibdir. Cəbhə bölgəsində üz-üzə durubdur o kimisə tapşırığı ilə addım atdığı inandırıcıdır sizcə? Yox, yox. Bu yalnız içində qanında insanlıq, patriotizm olmalıdır ki. Yəni qanında problem var düşünürsünüz? Və müharibənin bir qanunu var. Ya ölməlisən, ya öldürməlisən. Yəni düşünürsünüz ki, Nərminin qanında problem var, belə düşünürsünüz? Yox, mən mübarizi nəzərdə tuturum ki, qanında olmalıdır o patriotizm. Yox, siz Nərmin xanımı deyirdiniz. Yox, mən hiss edirəm ki, düşüncəsindədir və o gəncdir. Mən hiss edirəm ki, bu gənc öz üzərində işləyəcək və düzgün yola gələcək. Siz də cəmiyyət onu bağışlayacaq bu hərəkətdən sonra? Etiraf eləsə səhvlərini, bilirsiniz, Allah bütün günahları bağışlayandırsa, cəmiyyət də əgər o etiraf eləsə öz səhvlərini və bu yolda bir daha belə bir addımlar atmasa, düşünürəm ki, bağışlayar.